Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona qədər izleyin ki, ekstra xəbərlərdə görə biləsiniz. İndi isə xəbərə keçək. Bakıda yaşayış binasında yanğın olub. Milli AS xəbər verir ki, bu barədə İFAŞ məlumat yayıb. Bildirilib ki, Bakı şəhərinin Nəsimi rayonunda 3 mərtəbəli kommunal tipi yaşayış binasının 3-cü mərtəbəsində ümumi sahəsi 40 kvadrat metr olan mənzilin divar üzlüyü 4 kvadrat metr sahədə və binanın da mörtüyü 5 kvadrat metr sahədə yanıb. Mənzilin qalan hissəsi və digər mənzillər yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.